الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، أعزائي الأخوة، أمرزا الله تعالى قرطمغا ve Peygamberimiz sallallahu aleyhi ve sellemin yolunu tutup gitmeyi nasip ederim. Peygamberimiz sallallahu aleyhi ve sellem bize öyle bir şeriat getirir ki bu şeriat hem asan hem de mesuliyetli bir şeriattir. Bu şeriatı yaşamayan adam Allah karşısında hansı yüzlə Allahın qarşısında duracaq, nə üzr gətirəcək, mən bilmirəm. Biz nə üzr gətirəcək ki, mən bu şəriəti yaşamamışam. Allah subhanahu taala bu ümmətə bu şəriəti son dərəcədə asanlaşdırır. Elə asanlaşdırır ki, heç kəs Allahın qarşısında üzr gətirib deyə bilməyəcək ki, filan şeydən ötürü mən namaz qılmırdım. Namaz qılmamağa üzr yoxdur. Ancaq gərək adam ya körpə olsun, ya dəli olsun, ya ağlını itirmiş qoca olsun, ya özünə dəvət çatmamış bir kimsə olsun, o zaman bəlkə Allah subhanahu taala onun üzrünü nəzərə alsın, sonra onu imtihan eləsin, sonra qərar versin. Belələri olmasın deyə biz haqqı bilən insanların boynuna düşən öhdəlik vacib odur ki, yaxşı işləri insanlara öyrədək. Başqa cür desəm, xeyirxahlıq qapısının açarı olaq. Peyğəmbər sallallahu aleyhi ve sellem də bu xüsusda hədislərin birində xəbər verir. Deyir ki, insanlar arasında elə insanlar var ki, onlar xeyir qapılarını açan və şər qapılarını bağlayan açar kimidir. Və insanlar arasında elə insanlar da var ki, onlar xeyir qapılarını bağlayan, şər qapılarını açan açar kimidir. İstəyirsinizsə, xeyir qapılarını açan və şər qapılarını bağlayan açar kimi olasınız, Peyğəmbər Əl-Zələmin tərif etdiyi həmin o açardan olasınız, İndi deyəcəyim nəsihətlərə əməl edin. Bu açarı daşımaq üçün, o qapıları açmaq üçün Peyğəmbər sallallahu aleyhi ve sellem bu şəriət bizə gözəl-gözəl şeylər öyrədir. Bunlardan özüm bildiyimi sizə deyəcəm. Bəlkə də bundan da artığı var. Lakin mən bildiyim budur. 15 özəl nəsihət deyəcəm sizə. 15. Bu nəsihətlərə əməl etsəniz, həmin dediyim açardan olacaqsınız. Xeyir qapılarını açan açardan. Birincisi, biləsiniz ki, ərəbcə açar sözü miftəhdir. Ərəb dilini bilənləriniz varsa bunu yaxşı bilir. Miftəh açar deməkdir. Həmin o miftəh sözü yəni, alət, o alət. Fətəhə feylindən əmələ gəlmişdir. Fətəhə yəftəhə feylindən. Və fətəhə açmaq deməkdir. Həmin bu feyildən Allah subhanahu teala'nın iki adı əmələ gəlir. İki ad. Birincisi Fətih, ikincisi Əl-Fəttəh. Hər ikisi Quran-ı Kerimdə gecir. Ərəb surəsində Allah subhanahu taala deyir: "Və lillahi'l-əsmâ'ül-husnâ fəd'ûhu bihâ."
Allahın gözəl adları var. Onu bu adlarla çağırın. Bayaq dediyim adlar da Allahın gözəl adlarındandır. Əgər sən səhv istəyirsənsə ki, Allah səni bayaq dediyim o xeyir qapılarını açar kimi etsin, sənin əlinlə bir çox qəlbləri fəth etsin, hətta bəziləri Allahdan istəyib, Allah onların əli ilə ölkələri fəth edib, insanlar arasında ədalətlə hökm verib. Əgər bunu istəyirsənsə, həmin o Əl-Fəttə və Əl-Fatih olan Allah subhanahu aleyhə o adın, o gözəl adlarla müraciət edirsən. Yəni, bilməlisən ki, sənin Əl-Fəttə və Əl-Fatih olan Rəbbin vardır. Birincisi budur. Və Allah subhanahu aleyhə Ərəf surəsinin 89-cu ayəsində buyurur, müminlər Allaha yalvarıb deyər də, Rabbənə fəh beynənə, beynə qavminə. Diqqət edin, fəh üçün Rəbbini müraciət edir. Özünə arxan deyil. O zaman ki, müsəlmanlar öz gücünə, öz ordusuna, öz silahına arxan oldular, Allah onları nə etdi? Məhlubiyyətə uğratdı. Ən birinci dərsi Allah s.ə. hansı dövüşdə verir müsəlmanlara? Bu ne? Sayıları onları heyrətə gətirmişdi ki, müşriklərdən 3 dəfə artıq onların sayıları qalib gələcəklər, lakin ilk həmlədə məğlub olurlar. Fəthi bəxş edən, o zəfər, qələbəni bəxş edən Allah s.ə. hələdir. Məhəmməd s.ə.və o zəfəri 21 ildən sonra, daha doğrusu 23 ildən sonra nəsib edir. İnsanlar dəstə-dəstə İslama gəlir. Və dua edib, deyirsən, Rabbənə fəh bəynənə və bəynə qovminə bil haqq və əntə xayrul fətihin. Fatihlərin ən xeyirlisisən. Dua edirsən Rabbinə ki, mənimlə qovmim arasında haqq ədalətlə hökmür. O hökmün özü fəth deməkdir. Yəni, səni onlardan üstün edir. Sən o hökm verənlərin, fəth edənlərin ən xeyirlisisin. Digər ayədə, Səba surəsinin 26-cı ayəsində Allah s.ə.q. deyir, Qul yəcməu beynənə Rabbunə, thumma yəfkəh, yüfəttəh, beynənə bil haqqı və huvəl fəttəhul alim. Deyir, Rəbbimiz bizi bir yerə yığacaq. Sonra bizim aramızda haqq ilə hökm verir. Həqiqətən o fəttah və hər şeyi biləndir. Yəni, ədalətlə hökm verən. Şəriyyətini yer üzündə bərqərar edin. Yadınızda saxlayın, bir-bir soruşacaqam bu yolları. Birincisi nə oldu? Rəbbimizin fəttah və satih olduğunu bilmək, etiqad etmək. Belə məsələlərdə, yəni fəth etmək istəyirsənsə, istər qəlbləri, istər məmləkətləri, yalnız və yalnız Əl-Fəttə olan Rəbbinə müraciət edilməlisən. İkincisi, tövhiddir. Tövhidsiz sən heç bir xeyir qapısını ata bilməzsən. Tövhidi olmayan kimsələr var ki, ibadət niyyəti ilə, ibadət məqsədi ilə hansısa bir əməli edir və ona elə gəlir ki, yaxşı iş görür, lakin Allah s.ə. onun əməllərini puç edir. Çünki o Allaha şərik qoşur. Tövhidi yoxdur. Lə ilə Allahı qəbul etmir. Allahla yanaşıb başqa ilahları da qəbul edir. Peyğəmbər s.ə.v-dən rəvayət edilmiş hədisdə Rasulullah s.ə.v deyir, Lə ilə Allah cənnətin açarıdır. Bu hədisin isnadında zəifli olsa da, lakin mətn səhihdir. Çünki hamımıza məlum olan başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, tam şəkildə dəstəmaz alıb, sonra Əşhədü ən la ilahə illallah və Əşhədü ən Muhammədən Rasulullah Allahümmə cəlim nə təvvəbinə və cəlim minəl mütədahirin. Bu duanı dedikdə nə baş verir? Təşkil qapısı açılır. Kəlmə-i şəhadət cənnətə girmək üçün vasitədir.
O kimsə ki, onun qəlbində Lə iləhə illallah, Muhammed Rasulullah əqidəsi var, onun cənnətə düşmək ehtimalı böyükdür. Lakin digər günah əməlləri etdiyinə görə, namaz qılmadığına görə, oruç tutmadığına görə və s. əməlləri etdiyinə görə cəhənnəmə düşmək ehtimalı böyükdür. Bu da Allahın istəyi altındadır. Çünki Allah s.ə.q. Quran-ı Kerimdə deyir, İnna Allah ələ yaxdiru ən yüşrəkə bilir. Və yaxdiru mədunə zəlik ilə mən yeşər. Allah yalnız ona şərik qoşanı bağışlamır. Bundan başqa günahları isə istədiyi kimsəyə bağışlaya bilər. Əgər istəsə və Peyğəmbər sallallahu aleyhi və səlləm ki, sual verir cariyəyə, Allah haradadır? Cariyə də cavabında nə deyir? Göydə. Yerdəki ilahları demir. O deməkdir ki, göydəki tək Allahı qəbul edir. Birincisini qəbul etdi, lə ilə illallahı. Sonra deyir, mən kiməm? Sən də Allahın elçisi. İkincisini də qəbul etdi. Onda Rasulullah sallallahu aleyhi ve sellem nə deyir? Azad elə olur. Mömindir. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin bu hədisi, bayaq dediyim bu ayə insanlarda gərək arxayınçılıq yaratmasın. Namazı və digər əməlləri səhlənkarcasına tərk etməsin. Bu niyyətinə görə Allaha qəzəbə gətirə bilər və Allah onu cəhənnəmli yerə. Diqqət edin, Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz ibn Cəbəl radiyallahu anhın tərkinə aldıqsa ona Allahın qulları üzərində olan və qulların Allahın üzərində olan haqqı barədə xəbər verdikdə hamınız bilir suhaqsı. Muaz radiyallahu anh nə deyir? Deyir, ya Rasulullah, insanları müjdəliyimmi? Deyimmi ki, yalnız Allaha iman gətirmək, Peyğəmbərini qəbul eləmək kifayətdir. Allah onlara əzab verməyəcək. Deyir, xeyr, demə. Yoxsa onlar arxayın olacaqlar. İnsanları arxayınlaşdırmaq olmaz. Namaz qılmasan da olar, eybi yox, özəlmansan. Olmaz elə. Təhdid etməlisən, qorxutmalısan. Deməlisən ki, Allah s.ə.q. Quran-ı Kerimdə buyurur. Cəhənnəm əhli, cənnət əhli, cəhənnəm əhlindən soruşanda ki, sizi bura salan nədir? Məsələ qapın ki, səqar, onlar cavabını nə deyəcək? Əhsən, namaz qılanlardan deyildik. Və Buxari rəhməhullah öz kitabında Vahb ibn-i Münəbbihdən gözəl bir rəvayət gətirir. Vahb ibn-i Münəbbihə deyirlər ki, məhər lə ilə illallah cənnətin açarı deyil. Yəni, təkcə bunu qəbul edən cənnətlik deyil, deyir, doğrudur. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə deyir, kimin son kəlməsi lə ilə illallah olsa və onun mənasını başa düşüb bu dünyadan köçərsə, cənnətə daxil olar. Lakin hər bir açarın illəri olduğu kimi, lə ilə illallah açarının da dilləri var. Namaz, oruc, zəkat, həc və s. O dillərsiz açar kapını açmadığı kimi, bu əməllərsiz də o lə ilə illallahın ola bilsin, bir qisim insanlara faydası olmasın. Lə ilə illallah o kəslərə fayda verəcək ki, onlar onu yaşayıb, ondan sonra Allahın buyurduqlarını, Peyğəmbər s.ə.v-in buyurduqlarını yaşamağa can atıb, lakin üzürləri olub, onu eləyə bilməyib. Allah onlara bağışlayacaq. Bu kəslər ki, Allahı saymayıb, Peyğəmbərini saymayıb, sallallahu aleyhi ve sellemin və Allahın Peyğəmbərinin buyruqlarına etinasızlığı göstərib, onların cəhənnəmə düşmək ehtimalı böyükdür. Demək, birincisi nə oldu? Qəbul etmək. İkincisi nə oldu? Tövhid. Üçüncüsü elmdir. Elm. Savadsız, elmsiz insan xeyirxah qapılarını açmayacaq. Əksinə, şər qapılarını açacaq. Nə qədər savadsız qardaşlar var ki, dəvəti alt üst edir. Öz danışığı ilə, öz hərəkətləri ilə, ayə və hədisi yerində deməməklə, tələsməklə və s.
alimlerden Oğuzhan Rahimahullah'ın güzel bir sözü var. Hakkı bazen gizletmeyin özü haktır. Sen bilirsen ki bu bildiğin emel, bildiğin söz, bildiğin fetva haktır. Onu eğer yersiz desen, vaxtında demesen, tələfsən, onun özü nahaq olacaq. Zülmetmiş olacaqsan. Çünkü her hansı bir işi, her hansı bir sözü yerine koymamağın özü zülümdür. Fəzat öyle demiş. Dəvət əhli hikmətli olmalıdır. Her bir şeyi öz yerində, öz vaxtında insanlara çatdırmalıdır. Bunun için de savad lazımdır. Elm olmadıqdan sonra əlbəttə ki, insan elədiyi əməllərdə xətaya yol verəcək, hər bir şeyi alt üst edəcək. Alimlər, sələflər deyərdilər ki, keyfə yəttəqi mən lə yədri mə yəttəqi. Nədən qorxacağını bilməyən adam o şeydən necür qorxa bilər? Allahı tanımır, ancaq deyir Allahdan qorxuram. O tərəfdən də gedir Allah şərik qoşur. Bilseydi ki, şərik qoşduğuna görə Allah'ın əzabı nedir şiddetli olacaq, ona şərik qoşardı. Evet, savadı yoxdur, savadsızlığından gelir Allah'a şərik qoşur. Bilmir ki, o şərik qoşduğuna görə onun ne gözləyir. Elm. Və Peygamber sallallahu aleyhi ve sellem deyir, kim ilm almaq üçün yola düşərsə, səfərə çıxarsa, Allah sallallahu onun üçün cənnətin qapısını açar. Bu hədisin də həmsinin İsnadında zəifliyi olsa da, lakin başqa bir hədis bu hədisin mətnini qüvvətləndirir. Həmin hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, kim ilm almaq niyyəti ilə yola çıxarsa, Allah onun cənnətə gedən yolunu asanlaşdırar. Və Yusuf surətinin 108-ci ayəsində Allah subhanahu aleyhi ve sellem Məhəmməd sallallahu aleyhi ve sellemə buyurur, deyir, bu mənim yolumdur. Mən elmlə, savadla Allahın yoluna dəvət edirəm. Allahı insanlara tanıtdırır. Savadsız, elmsiz Allahı insanlara tanıtdırdıqsa, insanları ilə qəzəbə gətirə bilərsən ki, onlar qayıdıb sənin Allahını söyə bilər. Sənin dinindən ifrat edər. Elmsiz, savadsız dəvət etməyin nəticəsi budur. Peygamber sallallahu aleyhi ve sellem dəvət əhli olur. Ən nümunəvi insandır bu mövzuda, dəvət mövzusunda. Bax gör o həyatı boyu insanları nə cür dəvət edib, elə dəvət edir. Məkkə dövründə səbr edirdi. Mədinə dövründə isə cəzalandırırdı. Bunun fərqinə varırsan mı? Bunu başa düşürsən mi? Sən elə yerdə yaşaya bilərsən ki, ora Məkkə dövrünə bənzəsin, sən orada Mədinə dövründəki hərəkətləri edəsən və fəsad törədəsən. Və ya əksinə, elə yerdə yaşayasən ki, orada Mədinə dövrü kimi olsun, Məkkə dövründəki kimi səbir edəsən. Dördüncüsü, İslamın buyurduğu vaciblərə ehtinasızlıq etmemek. Bacardığın kadar ona riayet etmek. Adi namaza geldikdə məscidə daxil olmamışdan qabaq nə deyirsiniz? Allahümme iftəhli Allahümme rəhmət. Məsciddə sizi nə gözləyir? Siz belə dua edirsiniz. Allahım bizə rəhmət qapılarına. Məsciddə sizi böyük xeyir gözləyir. Adi bir namaz xeyirxahlıq qapısının bəlkə də ən birincisidir. İnsanlara namaz qılmağı öyrədin, oruç tutmağı öyrədin və digər yaxşı işləri öyrədin. Və onlar nə qədər bu yaxşı işləri edəcəksə, ondan sizə də savab çatacaq. Çünki ilkini sizə öyrətmişsiniz. Demək, birinci nə oldu? İkincisi? Üçüncü? Dördüncü, Allah'ın qadağalarına itinat.
vaciblərə dördüncüsü günahlardan, haramlardan çəkinməyə etinasızlıq etməmək. Bacardığınız qədər günahdan çəkinməlisiniz. Və bu nə deməkdir? Bəziləri deyir ki, mən gedirəm içki məclisində oturam, ancaq içki içmirəm. Mən qadınla təkliyə çəkilirəm, xəlvətdə otururam, onu dəvət etmək məqsədindəyəm. İstənilən günaha yaxınlaşmaq belə qadağandır. Çünki yaxınlaşan kimi şeytan səni o günaha sürükləyəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərin birində deyir ki, Allah subhanahu aleyhi və səlləm bu şəriət, bu İslam dininə gözəl bir məsəl çəkir. Sırat-ül-müstəqim yolunu misal çəkir. Doğru yolun sağından və solundan divarlar gedir. Və bu divarların üstündə kapılar var, açıq kapılar. Kapıların üzərində pərdələr var. Bu yolun baş tərəfində, üstündə bir nəfər nəsiyyətçi dayanıb, hamını o yola dəvət edir. Birisi də yolun üstündə dayanıb, yuxarıdan baxır. O yolla gedən adam o pərdələrdən birini aralayıb, içəri baxmaq istədikdə çağırır ona, deyir, Allahdan qor. Açma o pərdəni. Əgər sən o pərdəni aralasan, girəcəksən içəri. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bunu açıqlayır. Bu yol Allahın göstərdiyi doğru yol, sırat-ı müstəqim. Divarlar Allahın qoyduğu qadağalardır, hüdudlardır. Açıq qapılar isə haramlardır. Pərdə qoymur ki, sən o harama yaxınlaşırsan. Pərdəni sən öz alimlə açırsansa, demək, sən o harama yaxınlaşmaq istəyirsən. Yaxınlaşmaq istədikdə də Allah s.ə.v. artıq səni qorumur. Şeytan səni öz tərəfinə çəkir, aparır. Yuxarıdan səni çağıran isə Allahın hər kəsin içində yaratdığı nəsihətçidir. Hər ki, hər biriniz təklikdə hansı günah etmək istədikdə əminliklə deyə bilərəm ki, ona elə bir kimsə deyir ki, bu axı günahdır. Eləmə. Heç kəs səni görməsə də Allah səni görür. Bəzi bədbəxt insanlar var ki, onlar zina etdikdə qorxurlar ki, atana xəbər tutar. Həyat yoldaşı xəbər tutar. Dostları xəbər tutar. İş yoldaşları xəbər tutar. Biabırçılıq olar. Hansısa telekanal gəlib onu tutar, çəkər, göstərər, biabırçılıq olar. Lakin Allahdan utanmır. Bu zina nedir? Allah, halbuki Allahdan utanmağa Allah subhanahu aleyhi daha çox layiq. Altıncısı duadır. Dua hər bir xeyrin açarı olduğu kimi xeyirxah əməllərin hamısının açarı olmağa səbəbdir. Yəni, sən hansısa bir xeyirxahlıq etmək istəyirsənsə, dua edirsən ki, Allah subhanahu aleyhi onu etməyi sənə müvəffəq edir. Demək, duanın özü həmin o xeyirxahlıq üçün o qapı üçün bir açar sayılır. Peyğəmbər sallallahu aleyhi ve sellem Allaha dua edərkən deyərdi, Vallahi ləulə Allah məhdədəyinə və lə sunnə və lə salləyinə. Vallahi ki, əgər Allah olmasaydı, yəni əgər Allah istəməsəydi, biz nə namaz qılardıq, nə də oruç tutardıq. Bunu Allahın Rəsulu deyir, sallallahu aleyhi ve sellem. Və həmsinin onun sahabələri Allaha şükür edərdilər. Deyərdilər, və mə künnə linəhdə deyə ləulə ənhədən Allah. Əgər Allah istəməsəydi, biz bu yola gələ bilməzdik. Demək, haqq yola gəlmək, xeyirxah işlər görmək üçün Allahdan istəmək lazımdır. Allaha dua etmək lazımdır. Və ən gözəl dualardan birini Peyğəmbər sallallahu aleyhi və səlləm bizə öyrədi. Yadınıza salıram. Allahümə əvz dikə ən adillə əv udallə. Allahım, azğınlığa düşməkdən və yaxud kimisə azğınlığa aparmaqdan sənə sığınıram. Əv əzillə, əv üzəllə. Kimisə alçaltmaqdan və ya alçalmaqdan sənə sığınıram.
Əv azlimə, əv uzləmə. Kiməsə zülm etməkdən və ya zülmə məruz qalmaqdan. Sənə sığınıram və nəhayət əv əchələ, əv yücələ əleyə. Cahil olmaqdan və ya kiməsə cahil dəsənə münasibət göstərməkdən. Sənə sığınıram. Həmçinin dua edir, deyərdə Allahümmə inni əsəlükə ilmən nəfiyə və amələn təqabbilən və rizqən tayyib. Allahım səndən faydalı ilim, qəbul olan əməl və pak ruzu diləyirəm. Demək, birinci nə oldu? İkincisi? Üçüncüsü? Dördüncüsü? Beşincisi? Altıncısı? Yedincisi? Fitnələrə uymamaq, şübhələrə dalmamaq. Ən başlıcası bugünkü gündə hamıya lazım olan nədir? Kiminsə barəsində gəlib sənə xəbər verildikdə ki, eşitmirsən, qardaşın filan kəs filan əməl edir. Ən birincisi buna uymamaqdır. Nə tez yaddan çıxdı Allah subhanahu aləlinin ayəsi? İncə əkub fəzikum bi nəbəyin fətbəyyənum Ən tusibu qovmə bi cəhələdin və tusbihu alə məfəədum nədimin Fasik gəlib sizə bir xəbər söylədikdə onun doğru olub olmadığını yoxlayın. Yoxsa qardaşınıza pislik edərsiniz, sonra elədiyinizdə peşman olarsınız. Sələflər, yəni əvvəlki möminlər belə halda nə edirdilər? Qardaşı barədə yaxşı zənn edirdilər. 70 cür üzr fikirləşirdilər ki, bəlkə buna görə edir, bəlkə buna görə, bəlkə buna görə. Üzür tapmadıqda fikirləşirdilər ki, bəlkə üzrü var, biz bilmirik. Sonra həmin o qardaşı tapıb, məsələyə aydınlıq gətirəndən sonra şübhə aradan qaldırılar və o möminlərin qardaşlığı öz yerində qalar. İndiki möminləri niyə asanlıqla parçalayır şeytan? Niyə asanlıqla parçalayır? Çünki indiki möminlər nə Quran ayəsini əməl edir, nə Peyğəmbər sallallahu əleyhi və səlləmin qardaş olun, ey Allahın qulları, əmrinə riayət edir. Nə də sələflərin yolunu gedir ki, Allah subhanahu taala onlara mərhəmət edib o qardaşlığı onların arasında qoruyub saxlasın. O qardaşlığa bərəkət versin. Əksinə, xəbəri eşidən kimi cəsurluq edir. Cibinə bir aparat qoyur, gedir qardaşının səsini yazır. Qardaşı xəbəri olmadan onu kameraya çəkir. Ki, başqa bir qardaşa aparıb onu göstərib, aranı vursun. Və s. və s. Yaramaz-yaramaz işlərlə qardaşlar arasında bu parçalanma gedir. Və əgər bayaq dediyim ayəyə, Peyğəmbər s.ə.v-in dediyi o əmrə, ey Allahın qulları qardaş olan əmrinə və sələfin yoluna riayət edilsə, Allah s.ə.v-i o zamanda bərəkət verir. Misal çəkmişəm sizə, bir daha yadınıza qalıram. O alim ki, qardaşlıq barədə müsəlmanlara nəsiyyət edir. Sonda götürür bir ağ kağıdı, üzərinə qələmlə bir qara nöqtə qoyur və müsəlmanlara göstərir. Bir bu kağıdın üstündə nə görürsünüz? Hamısı deyir, nöqtə. Bir də soruşur, diqqətlə baxın, nə görürsünüz? Hamısı diqqətlə baxıb, deyir, nöqtə. Və alim başlayır ağlamağa. Bir, utanmırsınız. Ayıb deyilsə, o boyda ağ çoğuzu görmürsünüz. Bir qara nöqtə sizin gözünüzə girir. Elə qardaşlarımız var ki, illərdir ki, Allah yolunda, Allahın dini üçün yaxşılıqlar edir. Bir dəfə səhv etdikdə, bu da labüddür, çünki Peyğəmbər s.ə.v. bu vaxtda xəbər verir. Kullu bəni Adəm xatta insanların hamısı xəta edir. Və xayrul xattayinə təvvabun. Xəta edənlərin ən xeyirlisi dövbə edənlərdir. O boyu yaxşılıqlar gözə girmir. Bir xətanı görən kimi qardaş-qardaşın üstünə xət çəkir. Onu qardaşlıqdan silib atır. Bu nə Peyğəmbər sallallahu əleyhi və səlləmin əxlaqıdır. Nə də səhabələrin onlardan sonra gələn sələf-i salihin yoludur. Həqiqi mənada bu şeytanın əməli və
ve şeytanın yolunu tutup gedənlərin əməlidir. Bir xətaya görə qardaşın üstünə xət çəkilir, ondan salam kəsilir, ondan üz çevrilir. Həmin adamlar, əgər onların həyatına nəzər salsanız, heç kafirlərə qarşı o münasibəti göstərmir. Bəzi kafirlərə hətta müsəlman da deyirlər. Qardaşımız da deyirlər. Fasiqlərə qarşı o münasibəti göstərmirlər. Lakin mömin qardaşına qarşı o münasibəti göstərir. Bu da onu göstərir ki, şeytan dayanmadan öz işini görür. Və belə şübhələrə düşməmək üçün Abdullah ibn Məsud radiyallahu anhının gözəl bir nəsiyyətini, gözəl bir sözünü xatırlatmaq istəyirəm. Radiyallahu anh deyir ki, vaxt gələcək şübhəli işlər olacaq. İnsanlar saç-baş qalacaqlar. Nə edəcəklərini bilməyəcəklər. O dövr gəldiyi zaman xeyirxah işlər görməyə çalışın. Xeyirxah işlər gördükdə Allah subhanahu sizi qoruyacaq, şər əməllər sizə təsir etməyəcək. Azacıq da olsa şər əməllərə meyilli olsanız, baş qoşsanız, qeybət məclislərində oturub qeybət edənləri dəhtəhləsəniz və s. o şər əməllərin hətta başçısı olacaqsınız. Başçılarından olacaqsınız. Şübhələrə əvvəlcədən dalmamaq, Əuzu billahi minə şeytan racim deyib ondan uzaqlaşmaq lazım. Bayaq dediyim kimi, üç şeyi yadınızda saxlayın. Birincisi, Allahın Hücurat surəsində buyurduğu ayə, İncəəkum fəsikum binəbəyin fətəbəyyən. Fasik gəlib sizə bir xəbər söylədikdə, onu araşdırın. Kimsə gəlib sənə qardaşın barədə bir söz deyirsə, pis bir şey. Vallahi ki, bil ki, nə vaxtsa o sənin haqqında bunu deyə bilər. Başqasının haqqında danışırsa, sənin haqqında da danışırlar. Yedi tezi var. Və Peyğəmbər sallallahu aleyhi və sələnin qardaş olan ey Allahın qulları dediyi nəsiyyətə və bir də sələfin həyat tərzinə baxıb onun kimi yaşamağa çalışsanız Allah subhanahu aleyhi və sələni qoruyacaq. Səkirincisi mülayim olmaqdır. Çubutluq, səhvlik heç kəsə fayda vermir. Bəzi qardaşlar, bayaq dediyim ki, səhv edən qardaşlara qarşı çobudluq edir. Dərhal onun hökmünü verir. Havaristdir. Ondan uzaq olur. Ona qız verməyin. Oyla iş görməyin. Onu yaxına buraxmayın. Onu məclisə dəvət etməyin. Toya çağırmayın və s. Bəziləri də tam tərsinə. Murciyədir. Onun arxasında namaz qılmayın. Ondan uzaq olur. Ona müsəlman deyən özü kafirdir. Və s. Bu cür əqidə bizə yaraşmaz. Bu səhvlik, bu köbürlük bizə yaraşmaz. Heç görmüşsünüzmü Peyğəmbər sallallahu aleyhi və sələm? Kiməsə, kiminsə dediyi söz əsasında dərhal qərar versin. Qərar vermək üçün hər iki tərəfi çağırırdı. Hər iki tərəfə qulaq asırdı. Sonra hətta qərar verdikdə qərar verdikdən sonra deyərdi ki, əgər mən bilmədən kiminsə gözəl danışığına əsasən qardaşının əleyhinə, onun lehinə hökm vermişəmsə, bilsin ki, cəhənnəm odundan ona bir parça vermişəm. Biz necə kiminsə dediyi əsasında qardaşımız barədə dərhal qətiyyətlə, yəqinliklə hökm çıxarırıq. O belədir və salam. Bu əxlaq bizə yaraşmaz. Mülayim olmalıyıq. Yəni, bağışlamağı bacarmalıyıq. Rəhm etməyi bacarmalıyıq. Peyğəmbər sallallahu aleyhi və səlləm rəhmlilərin rəhmlisi tərəfindən tərbiyə olmuşdur. Özü də rəhmli idi. O kənə bil mümininə raufur rahimə. Möminlərə şəfqətli və rəhmli idi Allahın Peyğəmbəri. Və onu o cür rəhmli edən kim idi? Allah subhanahu təala. Allah subhanahu təala onun yadına salır. فبما رحمة من الله لنت لهم ولو كنت فظا غليظ القلب لانفضوا من حولك. Allah'ın merhameti sayesinde sen onlarla mülayim oldun.
mülayim davranırsan. Eğer kobud, səhv, təlbi olsaydın, onlar sənin ətrafından dağılışıb gedərdilər. Allahın mərhəməti sayəsində. Dikkat edirsinizmi? Demək, birinci növbədə rəhimli və mərhəmətli olmağı Allahdan diləmək lazımdır. Hamımızın adından Allaha yalvarıb deyirəm ki, Allahım, bizim qəlbimizi səhvləşməyə, çobud olmağa, daş təzli olmağa uzaq et. Daim mömin qardaşlarımıza qarşı mərhəmətli olaq, mülayim olaq, onların hansısa səhvini bağışlamağı bacaraq, onları bu ümmətdən hesab edib, qardaşlıqdan çıxarmayaq. Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına şərab içən bir adamı gətirirlər və şallaqlayırlar. Bir müddət keçir, yenə gətirirlər eyni adamı, şallaqlayırlar. Bir müddət keçir, yenə gətirirlər eyni adamı, şallaqlayırlar. İndiki dövrdə həmin hadisə baş versəydi, əksəriyyət o adamı lənətləyərdi. Kafir çıxarardı. Məsciddən uzaqlaşdırardı. Öz cəmaatına tapşırardı ki, ona salam verməyin. Əksəriyyət, çünki əksəriyyət savadsızdır. Sahabənin də həmin vaxt savadı o dərəcədə olmur ki, onu bağışlasın, ona mərhəmət eləsin. Dərhal lənətləyirdir, buna lənət, Allahın lənəti olsun. Düzəlmir ki, düzəlmir. Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Onu lənətləmə. O, Allahı və Rəsulunu sevir. Allahı və Rəsulunu sevən adama mənim necə dilim gələr deyim ki, o adam murciyədir, cəhənnəmlikdir. Allahı və Rəsulunu sevən adama mən necə deyə bilərəm, bu xavaridir, cəhənnəmlikdir, cəhənnəmin köpəyidir. Doğrudur, bu sözü alimlər deyir. Elə murciyələr olub ki, insanları əsil Peyğəmbər s.ə.v-in öyrətdiyi əqidədən döndərmək məqsədi ilə tək Allaha iman yetər deyib, əməl eləməsən də olar deyib, insanları azdırmağa çalışıb. Bəli, o murciyalar cəhənnəmlikdir. Və elə xavarizlər də olub ki, insanları haf yoldan döndərib, əsil möminləri öldürməyə, Əli ibn Əbi Talib, Osman ibn Affan radiyallahu anh kimi və digər sahabələrə qarşı çıxıb, onları qətlə yetirməyə təhrik edib insanları. Onlar cəhənnəmin köpəyi ola bilər. Lakin, hər səhv edən adama murciyə və yaxud xabar izləmək biz müsəlmanlara yaraşmır. İblisə də elə bu lazımdır. Hər kəs ağlına gələni, dilinə gələni insanlar arasında danışsın və fəsad törətsin. Əksinə biz mərhəmətlə davranmalı və insanları haqq yola dəvət etmək üçün əlimizdən gələni etməli, o xeyirxahlıq qapısının açarı olmalıyıq. Peyğəmbər sallallahu aleyhi və səlləmi Məkkədən qovurlar. Həmçinin ən sadiq dostlarından, daim onun yanında olan sədaqətli sahabələrindən biri. Kim idi o? Əbu Bakr radiyallahu anhdır. Məcbur Məkkədən çıxır. Əbu Bakr radiyallahu anh Məkkədən çıxır, lakin atası Məkkədə qalır. Dədə babasının dinindən dönmür. Müşrikliyində də qalır. 8 il. Məkkənin fəthi gününədək. Məkkənin fəthi günü Əbu Bakr radiyallahu anh gəlir atasının yanına. Əlindən tutur, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gətirir. Gətirir ki, Rasulullah sallallahu aleyhi və səlləm ona İslamı dəvət etsin. O da İslam dinini qəbul edib, müsəlman olsun. Peyğəmbər sallallahu aleyhi və səlləm onu görən kimi ayağa qalxır. Ona yaxınlaşır və görür nə deyir. Əbu Bakr radiyallahu anhə deyir ki, mənə deyə bilməzdin ki, mən özüm onun ayağına gedim. Bu yaşlı adamı mənim əyağıma gətirmişsən. Demir ki, o müşrikdir, özü gəlməliydi, alçalmalıydı, müşrikləri alçatmaq lazımdır. Müşrik kimdir ki, mən ona əyağına gedim və s. Mülayimliyi görürsünüz. Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqıdır, əxlaqı.
Balaca xidmətçisi olur Rasulullah sallallahu aleyhi ve sellem. Hələ həddi buluğa çatmayır. Yahudi olur bu adam. Yahudi. Xəstələnir. Yahudi də insandır. Yahudi də insandır. Xəstələnir və Peyğəmbər sallallahu aleyhi ve sellem uşağı ziyarət etməyə gedir. Demir ki, Yahudidir. Mənim dinimdən deyil. Cəhənnəmlikdir, kafirdir. Öz mülayimliyini, öz əxlaqını, özünün müsəlman olduğunu göstərir. Onu ziyarət edir. Və Allah subhanahu da onun əli ilə həmin o uşağa hidayət verir. Budur İslam əxlaqı, mülayimlik. 9-cuya keçməmişdən əvvəl yenə təkrar edək. Birinci nə oldu? Allahın İkinci. Dördüncü. Allahın vaciblərini ötürməz yanaşma. Beşinci. Qadağalanma etməz yanaşma. Altıncı. Dua. Yedinci. Səkkizinci. Mülayimlik. Dokuzuncu, xeyirxahlıq edən adam gərək, daha doğrusu, xeyirxahlıq açarı olmaq istəyən adam gərək o xeyirxah əməlləri hamıdan qabaq birinci özü eləsin. Yoxsa cəmada xeyirxah işlər görməyidir, özü isə dələduzluqla məşğuldur. Necə xeyirxah əhlindən ola bilər? Bu cür insanların qiyamət günü aqibəti cəhənnəm olacaq. Cəhənnəm əhli onu görəndə deyəcək, axı sən bizə yaxşılıq etməyə əmr edirdin, pis işlərdən bizi çəkindirirdin, sən niyə bura düşmüşsən? O da cavabında deyəcək ki, mən sizə yaxşılıq etməyə əmr edirdim, onu özüm etmirdim. Sizi pis əməllərdən çəkindirirdim, özüm isə o pis əməlləri edirdim. Və Şüeyb əleyhissalam qövmünü Allahın dininə dəvət etdikdə, deyir, وَمَا أُرِيدُ أَنْ أُخَالِفَكُمْ إِلَى مَا أَنْهَاكُمْ عَنْهُمْ Mən istəmirəm ki, sizə qadağan etdiyim işləri görənlərin birincisi özüm olur. İstəmirəm ki, sizə qadağan etdiyim işi özüm də görəm. Və bu ayədən görülür ki, Peyğəmbərlərin hamısı nəyisə ümmətinə buyurduqda və yaxud nəyisə qadağan etdikdə birinci özü onu edər və ya birinci o əməldən, o pis əməldən özü çəkməlidir. Demək, xeyirxahlıq açarı olmaq üçün o xeyirxah əməlləri birinci özün eləməlidir. Nümunə olmalıdır. Onuncusu, ahirəti yada salmaq. Peyğəmbər sallallahu aleyhi ve sellemin bu hədisi kifayətdir ki, bu hədisi yada düşən kimi vallahi ki, daim çalışacaqsan, xeyirxah işlər görəsən, və pis əməllərdən çəkiləcək. Rasulullah sallallahu aleyhi və səlləm sahabilərinə deyərdi, bütün ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Ölümü xatırlasanız, ölən qardaşlarınızı gözünüzün qabağına gətirsəniz, başa düşəcəksiniz ki, bu ölüm bir gün sizi də yaxalayacaq. O sizi yaxalamamışdan əvvəl, aqlamamışdan əvvəl bacardığınız qədər yaxşı işlər görür. Xeyirxah əməllər edin. 11-cisi, yaxşı insanlarla oturub durmaq. Dəfələrlə bu hədisi misal çəkmişik, bir daha xatırladıram. Peyğəmbər sallallahu aleyhi ve sellem yaxşı dostla pis dostu məsəl çəkir, yaxşı dostu ətir satana bənzədir, pis dostu da körük vurana. Ətir satanın yanına gəlib gedəndə səndən üstündən ətir isi gəlir, körüş buranın yanına gəlib getdikdən sonra səndən tüstü isi gəlir. Dost testdikdə elə dost testməyin ki, qiyamət günü peşman olub deyəsiniz ki, o mənə azdırdı. Dostu Allah rızası üçün seçsin, Allah da o dostluğa bərəkət verəsin. Dünya mənfəəti xatirinə seçilmiş dostluğa, qardaşlığa Allah da bərəkət vermir. Onların hamısı həm bu dünyada, həm də ahirətdə peşman olur. Rüsvay olmaq. 12-ci
insanlara daim nəsihət etməkdir. Allahın kitabından, Peyğəmbər s.ə.v. sünnəsindən, sələf-i salihin elədiyi yaxşı əməllərdən, hətta gözəl adətlər varsa hardasa, o adət ki, şəriətə zidd deyil, hətta onları belə insanlara gözəl nümunə göstərmək olar ki, bu dövrdə belə etsəniz, nəticəsi belə olar. Axır ki, insanlara ancaq və ancaq yaxşı işlərdə dəstək olmaq. İbn-i Qeyyim rahiməhullah Məryəm surəsinin 32-ci ayətini gətirir. İsa aleyhissalamın sözünü. O cealəni mübarəkən eynəmə kunt. Rəbbim məni harada oluramsa olun mübarək etdi. Xeyirli, bərəkətli etdi. Nə deməkdir bu? İbn-i Qeyyim rahiməhullah deyir. Müəlliməlli xeyr. Xeyrxar işlərdə müəllim etdi. İnsanlara xeyrxar işləri öyrədən müəllim. Odur ki, insanlara yaxşılıq etməyi və yaxşı olmağı öyrədin. Müəllim ol. Bir daha təkrar edək, qardaşlar. Birinci nə oldu? İkincisi nə oldu? Üçüncüsü? Dördüncüsü? Allah subhanahu wa taala vacibləri etmək istəyirəm. 5-ci. Allah subhanahu wa taala. 6-cı. Dua eləmək. 7-ci. Sələrə və şifalara dua etmək. 8-ci. Dua eləmək. 9-cu. Xeyir. 10-cu. 11-ci. 12-ci. Dua eləmək. Yaxşı. 13-cüsü çox qəribədir. Bir yaxşı əməl o biri yaxşı əməli gətirir. Və niyyətin özü də o niyyət etdiyin əmələ can atmağın özü də həmin o yaxşı xeyirdar əməli gətirmək deməkdir. Adam nəyəsə niyyət edir, sonra niyyətinə görə Allah subhanahu taala o xeyirxah əməli müvəffəq edir. Eyni sardınca gedir, can atır yaxşılıq eləməyi. Allah da ona müvəffəq edir. Demək, yaxşılıq yaxşılıq gətirir. Niyyətiniz pis olmasın. Pis şeyə can atmayın. Pis yerlərə addım atmayın. Pis işlərə baxmayın. Onda Allah s.ə. xeyirxahlığı nəsib edəcək. Kim ki, açıq-saçıq qadına baxmaqdan ləzzət alırsa, sonra onunla söhbət edir, güya dəvət edəcəksə, son nəticədə 90% zina edir. Kim ki, əvvəlcə bir az dadına baxım deyil, azacıq da Allahın qadağan etdiyindən içirsə, çəkirsə və s. sonra onun doğru dildə tək küfrünə girir. Hər bir işin əvvəli çox mühümdür. Və alimlər deyərdilər ki, ən çox müalicə olunan, yəni müalicə olunmağa ehtiyac niyyət. Niyyəti müalicə etmək çox çətindir. Süfyan Sövri, səhvələmirəm, rahimə Allah deyir ki, hər səhər niyyətimi təzələyirdim. Ola bilər, niyyətin sənin balaca bir əməlini dağ boyda savaba çevirsin. Və ola bilər ki, niyyətin sənin böyük bir əməlini pus eləsin. Diqqət edin, sahabələr az əməl edərdilər, lakin çox savab qazanardılar. Elə deyil. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, sahabələrimi söyməyin. Sizdən biriniz Uhud dağı boyda qızıl, Allah yolunda sədəqə versə belə, onlardan birinin verdiyi sədəqənin bir ozuna, hətta yarısına belə çatmaz. Deməli, onların niyyəti tam fərqli idi. Onlardan sonra gələnlərdən fərqli idi. Ona görə Allah subhanahu taala onlara niyyətinə görə savabı artırır. Odur ki, yaxşı əməl, yaxşı əməli gətirir. Allah subhanahu taala deyir, Həl cəzəul ihsəni illəl ihsən. Yaxşılığın cəzası, yəni mükafatı, yaxşılıq deyilmi? Yaxşı niyyətin cəzası, yəni mükafatı, o əməli etməyə müvəffəq olmaq deyilmi? Odur ki, yaxşı əməl etməyə niyyət edir.
14-cü pis əməli də alçaq hesab etməyin. Yəni, həqarətlə ona baxmayın. İhtiyat edin ki, siz özünüz də o əməli edə bilərsiniz. Və bugünkü dövrdə nə qədər insanlar var ki, bu bəlaya düçar olur. Heç-heç deyə-deyə, heç nə olmaz, heç nə olmaz deyə-deyə xeyrxah əməllərdən əksinə uzaqlaşırlar. Və hər kəs öz sahəsində, əgər Allah s.ə.v. ona o sahəni nəsib edibsə, o sahədə xeyrxahlığını edə bilər. Digərinə məzəmmətlə baxmamalıdır. Məsələn, deyək ki, kiməsə Allah subhanahu taala gözəl xütbə vermək qabiliyyəti verir. Digərinə isə kitab yazmaq, tərcümə etmək, bir başqasına varından xərcləmək, bir başqasına Allah yolunda vuruşmaq, biri digərinə məzəmmət etməməlidir. Alçaq gözlə baxmamalıdır. Hər birində xeyri var, çünki o qabiliyyəti Allah subhanahu taala ona verir. Sahabələrin bir qismi alim idi, bir qismi səxavətli idi, bir qismi də mücahid idi. Peyğəmbər s.ə.v. hamısını çox sevirdi. Hamısının da özünə məxsus üstünlüyü var. Fəziləti var ki, biri digərindən fərqlidir. Odur ki, hər kəsə elədiyi əmələ görə hörmət etmək lazımdır. Məzəmmət etmək, alçaq sözlə baxmaq olmaz. Sənə görə ola bilər onun əməli xoş gəlməsin, deyəsən ki, bu heç nə eləmir. Onun elədiyi heçdir. Lakin Allah yanında onun əməlinin dəyəri ola bilər. Allah onun əməlini qəbul edər, sənin kimi pus edir. Qəzəbə gətirərsən Allahı, sənə qəzəbi tutar, sənin əməllərini pus edər. Bir mömin dindar günah edən bir dostuna həmişə nəsihət edirmiş. Axırda qəzəblənir, deyir ki, vallahi Allah səni bağışlamayacaq. Bu günaha görə, çünki sən həyatsızcasına israrla bu günahı dayanmadan təkrar edirsən. Qiyamət üçün Allah s.ə.v. hər kisini çağırır hüzuruna və həmin o and içən adama deyir, sən nə ixtiyarla? Mənim adımdan and içir, deyirsən ki, Allah onu bağışlamayacaq. Artıq onu bağışladın. Sən isə cəhənnəmli olacaqsan. Ona görə zahirən kimin səhəməlinə dərhal hökum vermək olmaz. Alçaq gözlə baxmaq olmaz. Hər kəsin Allah yanında fərqi ancaq təqvaya görədir. Təqva da Peyğəmbər səhəmin deyir, haradadır? Gərək qəlbinə girəsən ki, sən özünü ondan üstün tutasan deyəsən ki, o alçaqdır, o səndən aşağı səviyyədədir, sən isə 10 ildir elmin içində, sən ondan üstünsən. 15-ci daim nəfsinlə mübarizə aparmaq. Qəlbdə olan xəstəlikləri təmizləmək. Qəlb elə bir şeydir ki, ora daim qara nöqtələr düşür. Kiçik bir günah etdikdə özün də bilmədən ora qara nöqtə düşür. Dərhal, əstəxfurullah, ətub ilə etsən, yaxşı işlər görsən, namaz olsan, ümrə, həz və s. günahlar silinəcək. Daim nəfsin üzərində çalışmalısın. Nəfsini təmizləməlisin. Bir-bir, 15-ini də kim deyə bilər, kim təkrar edə bilər? Bir nəfər. Kimsə deyə bilməsə, o halda deyəcəyəm, kömək eləyəcəksin. Birinci, Allah subhanahu taala Əl-Fatihə, Əl-Fatihə isimləri ilə dua etmək. İkinci, la ilahe illallah. Üçüncü, elm. Dördüncü, Allahın vaciblərinə etinasız yanaşmamaq. Beşinci, günahlardan çəkinməyə etinasız yanaşmamaq. Altıncı, dua etmək. Yedinci, şübhələrə və fitnələrə dalmamaq. Səkkizinci, mülayimlik. Dokuzuncu, xeyrin açarı olmaq. Necə? Xeyrin asalımı, yəni xeyri öndə getmək, ən birinci xeyri özünü etmək. Nə deyir?
ahirəti yada salmaq 11-ci Qulaq asın, yəni səhv eləsə mən özüm də əzbər bilmirəm. Hamısını yadımda saxlamamışam. 11-ci dostu yaxşı dost seçmək, 12-ci nəsihət etmək, 13-cü niyyət, 14-cü günahlara həqarət. Yaxşılıq gətir. 14-cü günahlara həqarətlə baxmamaq, 15-ci də ki tövbə etmək. Yəhsinlə mübarizə. Görürsünüz nə qədər qardaş bu nəsiyyəti yazır. Kimlər ki yazmır o qardaşlardan alıb, heç olmasa bu 15 dənə dediyimin xülasəsini özü üçün çıxarsan, hətta aramızda ola bilər ki kimsə xülasəni yazılı şəkildə özü hazırlayıb, sonra bir neçə nüsxə ondan çıxarıb qardaşlara paylasın ki qardaşlar onun xülasəsini əzbərləsin. Xeyirxahlıq qapılarının açarı olmaq üçün həmin o deyilən nəsiyyətlərə özü, öz vicdanı ilə əməl eləsin. Allahdan istəyim budur ki, Allah subhanahu taala bizə bu dediklərimin hamısını etməyə müvəffəq eləsin. Biz insanlara daim xeyirxahlıq edək. Və nə zaman ki şeytan bizi yoldan çıxaracaq, aldadacaq, pislik etmək istəyəcəksə, Allah subhanahu taala özü bizi qorusun. Həmçinin yanımızda olan sədaqətli dostlarımız bizə nəsihət eləsin, bizi o pis əməllərdən çəkindirsin. Və bu elədiyimiz yaxşılıqların və çəkindiyimiz o pisliklərin nəticəsi olaraq qiyamət üçün Allah subhanahu taala bizə bir dost cənnətini nəsib eləsin. Subhanakallahumma wa bihamdika ashhadu an la ilaha illa anta astaghfiruka wa atubu ilayk.